Bey lazım vesaire. Orada ben bir kelime söz altına aldım. Profesör Nimet Kasım. Ben Azerbaycan Milli Elmler Akademiyası'nın bir zamanı edebiyat üstünde çalışıyorum. Benim idaremde hiç olmasa bir 50'ye yakın elmler doktoru, profesör var. Elmler doktorlarına ancak o zaman profesör adı verirler ki, onların aşağıdaki şartlara cevap vermeye gücü çatsın, kudreti çatsın. Şartlardan biri, bu adamın falan kadar gerek kitabı çap olmuş olsun. İkinci şart, bu adam gerek özünün mektebini yaratmış olsun. Bu mektebin davamçılarının sayı en azı 5 nefer olsun. Yani elmler doktoru azı 5 elmler namzedi yaratmalı, yaşatmalı, inkişaf ettirmeli, meydana çıkartmalıdır ki ona daha öbür şartlarını bilen profesör adı verilsin. Bugün ben burada təxmini bir belə saymaya çalıştım. Burada bu səhnədə 20'ye yakın cavan, genç, uşaq hatta istedadını gördüm. Siz de benden şahit olsun. Ama onun özünün bir ifadesinden eşittim ki yüzlerle şagirdi var. Yüzlerle şagirdi var. Yani o şagirdlerin bir kısmı bu mektebi artık bitirip çıkıp gelirler. Hayatımızın en müktelif sahalarında faaliyet gösterirler. Birinci növbede saf söz adamlarıdırlar, senet adamlarıdırlar. Böyle olan surette Azerbaycan Respublikası Prezidentinin yanında Ali Atistasiya Komissiyası deyilen o idarenin bütün taleplerine cevap veren Nimet Kasımov senet şunaslık elmleri doktoru ve profesördür. Ben onu alkışlıyorum. Hususuyla Allah axırda ifa elədiyi misri də şirmai sazında çox böyük incəliklə, ustalıqla səslənildiyi misrisi də içində olmaq şərtiylə onun sənətinin özellikleri, gözellikleri sizin çoxunuza bəllidir. Mən Nimətə belə qulaq asanda yadıma bizim Azərbaycan incəsənətinin tarixindən bir epizod düşdü. Dahi Üzeyir Hacıbəyli 1910-cu ildə özünün Leyli Məcnun əsərinin ifaçılarından ibarət bir dəstə ilə Qarabağa, Küçəyə gedir, orada bir tamaşa verir. Tamaşaya bir az qalmış məlum olur ki, baş rolun ifaçısı, Məcnun rolunu ifa edən filan kəs yoxdur. Axı, bunlar bir yerdə gəliblər. Məlum olur ki, bu ifaçını, Məcnun rolunda gözəl oxuyan bu ifaçını Qarabağlılar o qədər çox istəyirlər ki, tutub dağıtıb aparıblar məclisə, evə falan yediriblər, biraz içirdiblər. Kişi öz halında deyilmiş ki, düzəməlli başlı gəlsin, səhnələ çıxış eləsin. Üzeyir Hacıbəyov çaşır qalır ki, neyləsin, nə tərləsin? Elə məclisə baxır, daha doğrusu zala baxır, hamısını tanıyır da şuşalı. Köklü Şuşalıdır, Ağcabədə doğulub Şuşada böyümüş bir bəstəkardır. Yadına çünki filan oğlu filan kəsdir. Bu filan kəsin nədəsi filan... Onlar nəsillikcən oxuyan olmalısın. Onda yaxşı tanıdığı bir nəfəri işarə edir ki, gəl səhnənin arxasına. Gəlir, deyir, mən sana biraz buradan saqqaldan düzələcəm. Hazırlaş, məcnunaq yaratsan indi. Eşidin ha, nədir məcnun? Tarda çalınacaq muğamlar, Məcnun rolunun ifaçısı da o yerində qaldıracaq, oxuyacaq. Bu da Qarabağlıdır, Şuşalıdır. Bunlar hamısı elə anadan gəlmə oxuyandır. Necə ki, Nimət və Nimətin coğrafiyası anadan gəlmə aşıq olan kimi. Beləliklə də həmən adam gəlir, tez düzəldirlər bunu, onu düzəldirlər və s. Və bir müddət sonra elə çıxış eləməyə az qalmış, özünə gələn həmən artist, həmən ifaçı, mən onun adını çəkmək istəmirəm, gəlir ki, Üzeyir bəy, biraz gec olsa gəlmişəm daha, bağışla inanmıyorum. Deyir, səni bıraxıram səhnəyə. Amma unutma inan, bura Qarabağdır. Burada hansı daşı qaldırsan, onun altından bir məcnun çıxar.
Burada hansı kapını döysen, oradan bir melek sima Leyli oxuyanı çıxar. Ona görə də bizlə belə zarafat eləmək olmaz. Rəhmətli Üzeyir bəy sağ olsaydı, Nemət Qasımovun bu ülke tədbirini görseydi, eşitseydi, o, yəqin bu ifadəni bir qədər başqa cürə işlədər. Deyərdi ki, bu Azərbaycan torpağının, bu bizim Türk alalarımızın, evlərinin, eşiklərinin hansının qapısını döysən, oradan bu cür istedadlar çıxar, gözəl aşıqlar, yüksək səviyyəli ifaçılar, həm saz ifaçıları, həm qəlbi sözlə dolu ifaçılar çıxar və onların hərəsi bir məclisin yaraşığı olar. Beləliklə də uzun danışmaq, xüsusən bu cür gözəl istedadların yanında çox qəbahətdir. Amma o iki uşaq ki, axırda çıxdılar. Neçə yaşı var, Neymət müəllim olar? 7 yaşı keçiblər. Allah Allah, 7 yaşın olar. Sənin taytuşların müəllim əlinə verdiyi qələmi düzgün tutmağı başarmayar hələ. Sən o incə barmaqlarınla bu gözəl ifanı eləyəsən, Allah'a and olsun, mən yerimdə otura bilmirdim. Mən çox üzr istəyirəm, vaxtınızı aldım. Neymət müəllim, mən sizi bir daha təbrik edirəm. Uşaqların hamısına böyük səadət arzulayıram. Hər biri bir fərddir, sənətkardırlar. Bugün 7 yaşı var, 10 yaşı var, 14 yaşı var. Sabah o 20-25 yaşlarında böyük sənətkar olacaq. Mən bir günə təbrik edirəm. Sağ olun, bağışlayın. Təşəkkür edirəm, bu xoş sözlərə görə çalışarıq ki, buna layiq olaq. Babalar qədimdən söyləyib, yayıb, qorxmayıb zindanından, ölümdən, şahdan, çörəyi buradına müqəddəs sahib deyib, irəli bir səbəb Allahdan bu şeyi mən təkrar bilərəkdən dedim ona görə ki, bugün bu işlərin bu vəziyyətə çatmasının səbəbkarları var və onlara bir daha təşəkkür edirəm, mənə nə qədər təşəkkürlər olsa, mən hər bir əmin alacağım onların üzərində. Elə isə bir Koroğlu cəngi. Thank you.
Derviş Yunus dövr eylədi bu məclisi dolandı, sinələrdə ter-ter ötən sazan mübarək dedi. Könüllərin baxçasında yarpaq-yarpaq açılan havaları dəyişdirən yada mübarək dedi. Xalq özünün sahibidir, nənökər, nəhaba, belə gündə yer üzünə göydən gərək bu yava. Köhrən atlar kişnəyəndə qəlbi döndü bir davar, bu meydanda göyə qalxan toza mübarək dedi. Gəlbələşən boy düşməsin varsa, silin pasını, gözləriniz heç görməsin bu dünyanı yasını. Aşıq gəldi, xoş söylədi öz deyir duasını, məlum olan çiçək kimi toza mübarək dedi. Biz də mübarək deyərik. İndi isə Hüseyin havasını sizlərə Azərbaycan ilə keçirilən müsabiqənin qalibi Vüqar Məmmədov təqdim edilmiş. Qaliblərin büyətinə, cəlli havasına qulaq asaq, elinin mehmanı və yücəm.